bir illik ayrılık. Nermin 8 aylığıydı. Evden küçük. Nermin üzünün görmediği atasına hansı sirri açmak için sen aktarırama geldi. Hiç kes öz talihini öz yazmır, öz valideynini özü seçmir. Çinare meselesiyle bağlı haberler sen kime bilmir. Çinare'nin hayat yoldaşı Nicat hardadır? Yanından orada ifade verirler, oradan çıkıp geliyip. Övladı uğurlanan Lubna Pakistan'dan sen aktarırama geldi. Deyirler ki bu uşak bize verin. Ama ben dedim ben vermiyorum. Ana ile övladı iller sonra stüdyoda yüz yüze gelecek mi? Biz o mehkemeni udduk ey tamaşaçılar. Kemine'nin yoxa çıkmasında günahkar kimdi? Dedi ben onların gözüne görmeyeceğim, beni takmayacaklar. Zöhre yoksa falçı Elmira? Sen benim bağlama gördün, ne olur yalvarırım. Biz adam tehlikeli. Allah çok sirrinsin. Falçı Elmira stüdyoya gelmeyden niye imtina edir? Az sonra sen aktarırım da. Hoş geldi herkese. Ay hoş gördük. Bugün haftanın 5. günü. Bir taraftan sevinirim. Çünkü gergin bir haftamız başa çatır. Diğer taraftan da deyirəm ki sizin için darıxacağım. Hara darıxıram? Hafta sonu Şəfiqə xanım getməsə də zorla tutub Lənkərana aparam. Mən bilmirəm. Mən bilmirəm Şəfiqə xanım. Mən bilmirəm. Və inanırsınız 44 təziklə gəzirəm. Bu dəqiqədə 44 təzikləyəm. 44 təzikləyəm. Hər an yəni belə yıxıla bilərəm. Xeyr, ona görə deyil. Xoş gördüm, xoş gördüm. Xanım dünən alıb sizi deyəsən. Elədir. Şəfqə xanım, bugün səhərə qədər, yəni həkimlər olubdu bizdə saat 4-ə qədər. Təzyiqim hədsiz dərəcədə aşağı düşüb gərgin iş həftəsinə. Amma buna baxmayaraq, səhər saat 7-nin yarısında söz verdiyimiz kimi Cahid Şahbazovla birlikdə, saat 7-nin yarısında biz olmuşuq Cahid Şahbazovla birlikdə 60 nəfər aprel aksiyası üçün gələn insanları qəbul etdik. Bugün onların bir hissəsinin əməliyyatına start verildi. Sabah iş günü olmasına baxmayaraq, Cahid bəy onların bir hissəsini, birinci gündə bir hissəsinin əməliyyatı olacaqdır. Yəni, 60 nəfər artıq göz əməliyyatı olunacaq. Yəni, o 44 belə deyək təziklə, sabah ayağa qalxdım, yox dedim, gedəcək Cahid bəy dedi, gəlməsəm biz buradayıq dedim, yox söz vermişəm, tamaşaçılarla da orada görüşəcəm. Bir az sonra da görüntüləri izləyəcəksiniz, Rəbbim sizi qorusun, Rəbbim heç sizə xəstəlik göstərməsin, dərd göstərməsin, problem göstərməsin, itkinləriniz tapılsın. Pis insanlardan, böhtandan, şərdən, şeytan ruhlu, mələk libaslı insanlardan sizi qorusun Rəbbim inşallah. Balalarımızı qorusun. Balalarımıza xəstəlik göstərməsin Allahım. Dua ilə başlayın gününüzə. Hər şey yaxşı olacaq. İnanın mənə. Bir daha xoş gördük. Bütün dünyada bizi izləyənlərə deyirəm ki, sizi sevirik. Nə yaxşı ki varsınız. Çinarə məsələsi ilə bağlı xəbərlər sən kimək bilmir. Çinarənin həyat yoldaşı Nicat hardadır? Yanından orada ifadə verirlər. Oradan çıxıb gedib. Az sonra sən axtarıram da. Dünən Tariel artıq gördünüz ki, tapıldı. Qeyd edelim ki, o Tariel'in o tapılma anını görüntüsü gəlsin ekran. Atası danışarkən mən göz yaşlarımı saxlaya bilmədim. Tariel'in deməli, müxtəlif kafelərdə, çayxanalarda görmələri ilə bağlı bizə zənglər gəlirdi. Və təsəvvür edirsiniz ki, Xırdalanda küçədə birdən qohumu, Tariel'in qohumu Tariel'lə üz-üzə gəlir. Düşünün o şeyi.
və sevindiyindən bilmir nə edir. Həmən dərhal Tariyelin atasına zəng eləyir, bizə zəng eləyir. Yəni çox, yəni çox sevindim ki, 16 yaşlı bir körpəmiz, bir balamız yəni bu şəkildə tapıldı. Çox sağ olsun hər kəs, zəng eləyən tamaşaçılara minnətdaram. Çox sağ olun. Allahım heç bir valideynə övlad itkisi nəsib etməsin. Hər zaman da deyirəm, bay xüsusilə yeni evdən çıxıb yeni itkilər ki var, onlara deyirəm. Birinci polisə müraciət edəcəksiniz itkinizlə bağlı və təbii ki, axtarış proqramı olan digər müraciət yerinizdə bu ölkədə yəni axtarış proqramı olan, yeganə axtarış proqramı olan sən axtarama müraciət edəcəksiniz. Bilirsiniz ki, biz hər zaman belə deyək ki, hüquq mühafizə orqanları ilə birgə çalışmağa üstünlük vermişik elə ilk gündən. Ona görə də işimiz çox uğurlanır. Şükürlər olsun Rəbbimə. Allahım hər kəsə qəlbindəkiləri versin, qarşısına çıxartsın. Çox sevinirəm ki, bura çıxan insanlar, belə deyək də, bu veriliş onların uğur mələyidir. Gəlir, gələn kimi də Allahım deyir ki, bir şəkər nənə lazımdır bura deyir. Bir şəkər nənə kimi, Allah ona rəhmət eləsin. Keçən dəfə eşitmişdim ki, rəhmətə gedib. Yəni, deyir ki, şəkər olun, konfet olun, şokolad olun. Gününüz belə şirinliklə gecizinə. Belə insanlar, belə şeylər olanda, belə uğurları görəndə inanın mənə ki, heç bir dərdim, problemim, təzyiqim də neçə olur heç. Umurumda, yo, təzyiqim qalxır, umurumda da olmur. Uğurlarımız bol olsun və digər itkinlərimizlə bağlı. Əlizaminin şəkli ekrana gəlsin. Mehdi Vəzamin Əli Mirzə oğlu yanvar ayının 17-sində Şərqi Rövşən tərəfindən, mən belə deyəlim ki, çağırılıb və yoxa çıxıb. İtkin düşməsi çox müəmmalı şəkildə olubdur. Hansı fermaya gediblərsə, həmən ferma artıq yoxdur, əziz tamaşaçılar. Çox maraqlıdır ki, o ferma niyə köçürülüb oradan? Əzaminin məsələsi ictimailəşəndən sonra doktor Ömər öz fermasını həmən yerdən köçürüb. Davam edək. Həsənli Çinarə Cəlalqızı, Nicatla bağlı son xəbərlər var. Haradadır Nicat? Saxlanılıbsa niyə saxlanılıb? Biləcəksiniz. Davam edək. Rızaeva Məhbubə Heybi qızı axtarılır. Həsənov Mübariz Mustafa oğlu axtarılır. Vahidova Kəminə Əli Sima qızı axtarılır. Abdullayev Elşən Ruşan oğlu axtarılır. Rusiyada İsaxanov Canpolat Qədim oğlu axtarılır. Abdullayev Etibar Zülfüqar oğlu axtarılır. Ağalarov Elçin Razim oğlu axtarılır. Dəmirçiyev Mehman Namaz oğlu axtarılır. Hüseynov Vagif Cümşid oğlu Özbəkistanda axtarılır. Məktublarımız da var, əziz tamaşaçılar, onları da oxuyacam. Deməli, İqor və Vladimir qardaşları Arxangelsk vilayətindən yazırlar ki, qohumlarımızı axtarırıq. Atamız Mamedov Mir Tofiq Əli Sahib oğlu 1964-cü ildə Bakı şəhəri Binəqədi qəsəbəsində anadan olub, uzun illər əvvəl işləmək məqsədi ilə bu şəhərə gəlib və anamla evlənib. Əvvəllər atamın qohumları ilə əlaqəsi olsa da sonradan bu əlaqələr tamamilə kəsilib. Sizdən xahiş edirəm, mən və qardaşımın xahişini nəzərə alıb bizi atamın qohumları ilə görüşdürəsiniz. Atasının şəkili ekrandadır. Mamedov Mir Tofiq Əli Sahib oğlu Binəqədi qəsəbəsində yaşayırmış. Mamedov Mir Tofiq Əli Sahib oğlunun qohumlarını tanıyanlar, bilənlər varsa bizimlə əlaqə saxlasınlar. Həmidə Baxşı və Həmidə Ələsgər qızı yazır. O da Rusiyadan yazır bizə. Yazır ki, bacım Rızaeva Sevil Ələsgər qızını axtarıram. Mən 1982-ci ildə
ailə qurub Rusiyaya köçdüm. O vaxtlar bacımın 13 yaşı vardı. Biz Gəncə şəhərində Böyük Bağmanlar adlanan məhəllədə yaşayırdı. Təxminən 1986-cı ildə bacım Sevil əslən Lənkərandan olan bir şəxslə ailə qurub və ora köçüb. O vaxtdan onun haqqında heç bir məlumatım yoxdur. Ağır asma xəstəsiyəm. Bəlkə də ömrümün son günlərini yaşayıram. Xoşqədəm xanım. Ən böyük arzum bacımı görməkdir. Baxşıyeva Həmidə Ələsgər qızı, bacısı Rızayeva Sevil Ələsgər qızını axtarır. Bacısı, deməli, onlar birlikdə Gəncə şəhərində Böyük Bağmanlar adlanan məhəllədə yaşayıblar. Sevil əslən Lənkərandan olan bir şəxslə 1986-cı ildə ailə qurub və Lənkərana köçübdür. Sevili tanıyanlardan xahiş edirik ki, bizimlə əlaqə saxlasınlar. Orucova Sona Sabir qızı yazır. O da Rusiyada yaşayır. Yazır ki, atam Sadıqov Sabir Rəhimoğlunu axtarıram, qohumlarını axtarıram. Hadisəni sizə olduğu kimi danışmaq istəyirəm. Atam özünün dediyinə görə 1936-cı ildə Xaçmazın Nuxalı kəndində doğulub. O, 12 yaşında olarkən valideynləri rəhmətə gedib. Atam əmsinin onun uşaq evinə qoymaq istədiyini eşidib və evdən qaçıb. Samux rayonuna gəlib, orada məskunlaşıb. Atamın dediyinə görə anasının adı Xədicə, bacısının adı Bənövşə və ya Almaz, əmsinin adı isə Nurəddin olub. Atam həmişə bizə danışardı ki, Xaçmazda onların evləri dəmir yolunun yaxınlığında yerləşirmiş. Sizdən xahiş edirəm ki, 70 ildən sonra bizi də qohumlarımızla görüşdürəsiniz. Orucova Sona Sabir qızı, atası Sadıqov Sabir Rəhimoğlunun qohumlarını axtarır. Atası 12 yaşı olarkən valideynləri rəhmətə getdikdən sonra qohumlarının onu uşaq evinə qoymasını bilib və qaçır. Samux rayonunda məskunlaşır. Bacısının adı Xədicə, Bənövşə və ya Almaz. Əmrisinin adı isə Nurəddin olubdur Sonanın. Tanıyanlar, bilənlər bizimlə əlaqə saxlasınlar və balaca qızımız var orada. Gəl bura, gəl. Atasını axtarır. Otur nənənin yanında, Tənzilə nənənin yanında otur qızım. Neydi adın sənin? Rəşidə. Neçə yaşın var? Bir yaşım var. Atanı görmək istəyirsən? Bəli. Neyirsən o atan? Hə, qızım, heç səninlə maraqlanmayıb, axtarmayıb. Ana, dayı səni tək başına saxlayıbdılar, amma heç maraqlanmayıb. Kimi qədər qurbanıymış, kimi baxtı karalıymış. Kimisi de yaralıymış, neredesin baba? Kimi kader kurbanıymış. Baxın, bu da mənim atamdır, o da onu istəyir axı. İnsaf versin Allah bu bəzi kişilərə. Belə uşaqları dünyaya gətirib, nəyə görə belə atırsınız, nəyə görə atırsınız? Əgər saxlamayacaqsa, nəyə görə dünyaya gətirirsiniz? Də qızları olan kişilər onları belə yarı yolda təh qoyub gedirlər. Hə, Nərmin? Niyə? Niyə, Nərmin? İllər də ata axtarır. Gəl. Düz 21 ildə ata axtarır. 21 ildə ata həsrəti ilə yaşayır. Üzünü görmədiyi atasını axtarır. Bir tərəfdə Rəşidə də 11 yaşında. Bir tərəfdə gözəl Nərmindir. Dəyər mi o atanı axtarmağa, Nərmin? Dəyər mi? Böyüdün, boya başa çatdın. Rəşidəni başa düşürəm, balacadır. Dəyər mi? Niyə bu atalar qızlarını yarı yolda qoyur?
Kadınlar sizlere emanet edilip kişiler. Şimdi kaldım ortalıkta. Çok yalnızım buralarda. Neredesin baba? Ah nasıl gittin bırakıp da. Bilirsiniz ki her 5. günü ben daha çok axtarışlara yer verirəm. Çünki sən axtarıram düzdür. Biz ilk başlayanda da belə xeyriyyə işləri görürdük, yardımlar edirdik, sosial problemləri müzakirələrə çıxardırdı. Amma daha çox sən axtarıram bir axtarış proqramıdır. Ona görə qərarı almışam ki, hər 5-ci gün daha çox bu məsələyə, axtarışa önəm verək. Bugün də xəbər verəcəyim insanlar var. Arzu Çinarəni axtarır, Tənzilə xanım Kəminəni axtarır, Nərmin atasını axtarır, Rəşidə atasını axtarır, Lübna isə Pakistandan oğurlanılaraq gətirilən Azərbaycana 4 ildir üzünü görmədiyi övladına qovuşmaq üçün buradadır. Bugün bu insanlara xəbərlərim var. Ona görə ekran qarşısında oturun. Çox maraqlı bir efir olacaq və hər zaman olduğu kimi qonaqlarımız da var studiyamızda. Onların təqdimatı ilə verilişə başlamaq istəyirəm. Həmkarım Ölkə Asayitin əməkdaşı İntiqam Valihoğlu studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzv vəkilimi Şəfiqə Nağıyeva. Narınca Psixologiya Mərkəzinin psixologu Elnur Üstəmov. Sosiolog fəlsəfə üzrə fəlsəfə doktoru Kifayət Cəbi qızı. Medeira Hospitalının həkim diyetoloqu Şəfa Yadigarova. Bugün maraqlı bir efir olacaq. Anonsumuz varmı? Çinarə məsələsi ilə bağlı xəbərlər sən kimək bilmir. Çinarənin həyat yoldaşı Nicat hardadır? Yanından orada ifadə verirlər, oradan çıxıb gedib. Az sonra sən axtarıram da. Bu arada bizim gözəl müğənnimiz Samirə xanım da öz qardaşı Səlimov Fərhad Yusifoğlunu axtarırdı. Fərhadın anasının adı Yelenadır, soyadı Qurbanovadır. Təkrar edirəm. Səlimov Fərhad Yusifoğlu. Anası Yelena Qurbanova. Şəkili yoxdur, əziz tamaşaçılar. Şəkilsiz, belə də ünvansız hər zaman olduğu kimi sən axtarıram, bir axtarışa çıxıb. Bilən, tanıyan, görən varsa bizimlə əlaqə saxlasın. Sözün açığı İrandan bizə zəng etdilər. Fərhadın orada olduğu deyildi. Və biz hal-hazırda o məsələni araşdırırıq. Amma yenə də mən siz tamaşaçılara müraciət edirəm ki, bəlkə də bilirsiniz, tanıyırsınız. Səlimov Fərhad Yusifoğlu anasının adı Yelena Qurbanova olubdur. Arzu, mən dünən sizə demişdim, dövlət yoxdur burada. Buradadır, mikrofonu götür. Dünən mən sizə demişdim ki, bir polislə əlaqə saxlayın. Çünki birbaşa siz onlarla əlaqə saxlayırsınız. Saxladınız mı? Nələr oldu? Nicat həbs olunub. Dəqiq məlumatdır. Nə ilə bağlı saxlanıldığı deyilmir? Deyilmir. Deyildi, deyir. Deyiblər ki, gəl, gedməyib, ona görə tutublar. Yəni, polisin çağırışına gəlməyib. Getmək lazımdır. Yəni, hüquq mühafizə orqanları bizim təhlükəsizliyimizi təmin edir. Və bizim hər birimizin borcudur ki, hüquq mühafizə orqanları çağırdısa, ora getmək lazımdır. Getməyəndə qanunlar var. Qanunların qarşısında. Bəli, bu sən axtarıram verilişi deyil ki, bu polisdir. Sən ona tabi olacaqsan, çağırışına gedəcəksən. Çünki qanunlar var. Qanuna tabi olmayan qanunla cəzalandırılır. Qanunların qarşısında hər birimizin boynu beləncə əyilmədi. Mən onun üçün deyirəm, probleminiz varsa, birinci gedirsiniz, yazırsınız polisə, hüquq mühafizə orqanlarına. O ayrı bir məsələdir ki, sonra ictimailəşdirirsiniz. Bizim elə bütün polis bölmələri ilə çox sıx münasibətlərimiz var. Axtarışlarla bağlı bizə müraciət edirlər. Bəzən, nə bilim, meyitlər var, tanınmaz haldadır, ictimailəşdirirlər. Yəni, biz bərabər əməkdaşlıq eləyirik. Onun üçün
mən Solmaz xanım bura sən axtarıram deyil, bu sən axtarıramdır, gəlməyə bilərsən. Könüllüdür çünki. Amma ora sən axtarıram deyil. Məni belə çağırsalar, mən kiməm ki getməyən? Kiməm mən? Bir vətəndaşam. Qanunların qarşısında boyunu aşağı olan bir vətəndaş. Deməli belə. Tabi deyildi də bu, bu elə bilib yəqin xoşqədəmdir də. Vallahi da. Elə bilib ki xoşqədəmdir deyir, gələcəkdi, qışqıracam, bağıracam, o da çıxıb gedəcəkdi də. Bir xoşqədəm var. Öldürün, hərəniz bir şillə, sözünüzü deyin, nə istəyirsiniz deyin. O da güləcək, sizi qucaqlayacaq, bəzən əsəbləşəcək, bəzən də deyəcək ki, nə etsin, gücü mənə çatdı da. Belə eləyib keçəcək. Amma qanunun qarşısında bunu edə bilməzsiniz. Həsənli Çinarə Cəlal qızı. May ayında Solmaz xanımın evindən, qaynanası Solmaz xanımın evindən. Müəmmalı şəkildə yoxa çıxıb əziz tamaşaçılar. Müxtəlif zənglər gəldi bizə. Müxtəlif zənglər gəldi. Çinarəni Masallıda, Cəllabadda, Biləsuvarda gördüm, Lənkəranda gördüm. Çinarə başqa bir kişilərlə əli qolu bağlı halda saxlanılır və ya özü qoşulub gedib. Elə Solmaz xanımın özü dedi. May ayının 13-ü, 14-ü və ya 11-i, 12-si, 13-ü, 3 gün ərzində Çinarə tez-tez paltarları dəyişərək gedirdi, gəlirdi. Ay Solmaz xanım, hara gedirdi bu qız? Bilmirəm. Bizim evimizin yanında bir zavod var, orada fəhlələr işləyirdi, bəlkə özünü onlara göstərirdi. Var mı o görüntülər, var mı o müsahibə bizdə, Şahin, varsa onu izləyək. Yəni, Çinarə may ayında döyülərək, alqanlar içərisində bacısı Aytənin üstünə qaçmışdı, anası Arzu xanıma müraciət etmişdi. Gəlin, bacı, Aytən demişdi, gəlin, Çinarə çox pis vəziyyətdədir. Arzu xanım Lənkərana çatana qədər artıq Çinarəni Nicat geriyə, Solmaz xanımın yanına geri qaytarmışdı, əziz tamaşaçılar. 5 gün ana ilə balanın, bacı ilə bacının danışmasına Nicat mane olmuşdu. Hər dəfə Arzu xanım zəng edəndə, hər dəfə Aytən zəng eləyəndə Nicat deyirdi ki, əlində işi var. Elədirmi? Yatıb, əlində işi var, uşağa baxın. Necə gedə bilərdi? Gedə bilməzdi Şəfiqə xanım. Mən belə kameralarla Solmaz xanımın evinə gedəndə qorxardım. Necə siz görmədiniz Solmaz xanımı burada? Verin o görüntüləri burada baxsın tamaşaçı ki, siz görmədiniz. Mən nə bilim, mənə deyir, narahat olma, yatıb Çinarə, narahat olma. Evdədə mən də demişəm, ailəsi də indi olub söhbət barışıblar. Və aylardır, artıq bir ili tamam olacaqdı Çinarənin yoxa çıxmasının. Bu qədər mi sərt bir qadındır, bu qədər mi qəddar bir qadındır? O qadın ki, alqanların içərisində balasını qoyub qaçmadı. O qadın necə bir il uşağından ayrı qaldı? Övladı uğurlanan Lübna Pakistandan sən axtarırama gəldi. Deyirlər ki, bu uşaq bizə verin, amma mən dedim, mən vermirəm. Ana ilə övladı illər sonra studiyada üz-üzə gələcəkli. Biz o məhkəməni udduq, əziz tamaşaçılar. Az sonra sən axtarıram da. Lübna studiyamızdadır. Pakistandan Azərbaycanlı Sevinc adlı qadın saxta sənədlərlə bu yazıq qadının uşağını oğurlayır, Azərbaycana gətirir. Xatırlayırsan, Kifayət xan bu hadisəni. İndi xatırlatmanı verəcəyik. İllərlə Azərbaycana mübarizə aparırlar. Heç bir nəticə olmur. Sevinc haqlı çıxır hər yerdə. Ən son nəhayət ki, bu ailə Pakistandan sən axtarıma müraciət etdi. Biz də illərlə mücadilə etdik. Və sonunda məlum oldu ki, Sevinc saxta sənədlərlə uşağı Azərbaycana keçirib. Pakistanın Xarici İşlər Nazirliyi sənəd göndərdi məhkəməyə və məhkəmə qərar çıxardı. Uşaq Lübnanındır və geri qaytarılmalıdır. Sevinc indi uşağı gizlədir. Təsəvvür edin. Bu, ölkələr arasında skandala səbəb ola biləcək bir hadisədir.
çox böyük skandala səbəb ola biləcək bir var. Dəstək olan bir ölkə, dövlət, hər zaman yanımızda olan bir Qarabağ dövlət. Qarabağ problemində. Hər zaman. Hər zaman. İlk Azərbaycan müstəqilliyini tanıyan dövlət. Və bugün Sevinc adlı bir qadın ölkələr arasında skandala səbəb ola biləcək bir addımı atıbdır. Başqasının uşağını saxta sənədlərlə Pakistandan oğurlayaraq keçir. Qadında cürətə bax. Necə keçir? Gedəsən orada onu götür. Biz bir dənə quşu keçirdə bilmədik. Saxta sənəd düzəldib də. Öz uşağımızı burdan sərhəddi keçirə bilmirik, ay Şəfiqə xanım. Mən öldürsəm də özümü çox da tanınıram. Sərhəddən uşağımı keçirə bilmərəm. Maraqlıdır, axı bu sənədi orada düzəldib də, burada düzəltməyib ki, orada düzəldib də. Gör də, yad bir ölkənin vətəndaşı gedir Pakistanda saxta sənəd düzəldir. Bu böyük cürət də. Adı dəyişib, doğum tarixin, doğum yerin hamısını dəyişib. Yəni, bu bir nəfərin cürəti hesabına olan bir şeyə də oxşamır. Deməli, bunlar qrupadır, hə? Buna kömək edən var. Əri ilə bir yerdə eləyiblər. Yəni, o gəlib, deməli, Lubnanın ərinin qardaşıdır bunun əri. Onunla ərə gedib, biraz burada yaşayıb, gedib Pakistana. Pakistanda bir müddət bunların evində yaşayıb. Qadın məqsədli plan qrup, plan əsasında gedib. Yəni, bu iş sıradan bir iş deyil. Sən dövlət sərhədini sənə düzəldəsən, keçirəsən. Yəni, deyirəm, buradan Pakistana aparmıblar, Pakistandan bura gətiriblər. Orada da ona kömək edən olub. Yəni, kömək olmasaydı, bunu nə qurmadı? Biraz sonra keçmişə qayıdacaq, 2016-cı ilə qayıdacaq. Bütün bir-bir artıq bugündən bu məsələnin müzakirəsi başladı və qeyd edeyim ki, Azərbaycan məhkəməsinə mən təşəkkür edirəm ki, qanunları əsas tutaraq bu anaya uşaq qaytarılmalıdır, dedi. Faktı sübut etdi ki, uşaq oğurlanaraq gətirilibdir və məncə Sevincə artıq bu fakt təsdiqlənib deyə cinayət işinin qaldırılması ilə bağlı müraciət belə edilməlidir Şəfiqə xanım. Yenə Sevinci öz işlərini davam elətdirir. Bax, bu qadın qorxmur ki, məhkəmə qətnaməsi var, uşaq bunların uşağıdır, pakistanlıların və geri qaytarılmalıdır. Burada deməli, adam oğurluğundan söhbət gedir, saxta sənəd düzəltməklə Azərbaycan Respublika Cinayət Məcəlləsinin 144-cü maddəsi, 294-cü maddəsi. Deməli, orada 144-də az yaşlı barəsində olarsa bu, deməli, 10 ildən 15 ilə kimi həbs olur. Bu, birisi tərəfdə də yenə əgər sənədlər saxtalaşırsa, yenə cinayət məsuliyyətinə cəlb olunur. Şəfiqə xanım, elə bir qadın gəlib sizə müraciət etsəydi ki, bu məsələdə mənə kömək elə, edərdiniz mi? Xeyr, xeyr. Əsil vəkil budur. Anası elə bir vəziyyətdə anadan alıb verirəm. Əsil vəkil budur. O qadının bu vəziyyətə gəlib düşməsində günahkar həm də onun işini müdafiə edən, aparan vəkillərdə, nümayəndələrdədir. O nümayəndə başa salmalıydı ki, qadını yanlış yoldasan. 294-cü maddədə deyilir ki, mülki işdə iştirak edən şəxs və eyni zamanda nümayəndəsi cəzalandırılmalıdır. Çünki saxta sənədlər məhkəməyə təqdim edilir. Mən də orada, deməli, çıxışlarımın hamısında demişəm, bu sənədlər saxtadır, bu uşaq bu qadınındır, bunun həyat yoldaşınındır. Amma bütün bunlara baxmayaraq onlar çalışırlar, məni də alsınlar. Məni də öz tərəflərinə çəksinlər. Və sonunda göründü ki, mənə deyirdilər ki, Azərbaycana gəlib, uşaq yaxşı tərbiyə alır, yaxşı böyüyür, ingilis dili oxudur, sən gəl razılaşma ki, uşaq verilsin ona. Baxmayaraq, bunların bizim hesabımızda oldu, pulu biz keçirdik, hər bir işi biz gördük. Heç bir manat belə biletindən başqa özü biletini alıb gəlib. Hətta vizanı belə, onun rüsumunu belə biz ödədik. Mən bizim Azərbaycanın Pakistandakı səfirinə öz dərin təşəkkürümü bildirirəm. Onun belə də əllərindən öpürəm. Samir müəllimi təşəkkür edirəm ki, yardım etdilər. Biz hər bir xarici vətəndaşa yardımımızla, göstərdiyimiz humanistliklə, insanlıqla öz millətimizin necə humanist olduğunu, necə bir ölkə, necə bir dövlət olduğumuzu göstəririk. Çox sağ olun ki, siz o qadına, o kimsəsizə, siz orada dəstək durdunuz və bugün Lübnan artıq buradadır. Bir az sonra o xatırlatmanı izləyəcəyik. Sevinc xanımla bağlı bir araşdırmaya dünəndən start verdik. Biz çox dəhşətli faktlar açıldı. Bu qadınla bağlı məsələ təkcə bununla bitmir, Şəfiqə xanım. Elə şeylər açıldı ki, inşallah ki,
nə bilim, bilmirəm. Bir az sonra onları izləyəcəyik, amma indi mən istəyirəm ki, axı sizə biraz öncə dedim ki, mən biz həftələrdir aprel aksiyasına hazırlaşırdıq. Keçən həftə 5-ci gün canım, gözüm bir nömrəli doktorum Cahid Şahbazov gəldi studiyaya. Studiyada olan bütün bizə müraciət edən və qeydiyyata aldığımız hər kəsi aprel aksiyasında əməliyyat edəcəyini dedi. Təbii ki, imkansızlar və 60-a yaxın insan bugün səhər saat 7-nin yarısında artıq biz bu kampaniyaya start verdik. O görüntüləri izləmədən öncə sizə bir şey deyəcəm. Çünki orada bəzi məqamlarla qarşılaşdım. Dostlar, canlarım, mənim dəyərli bacı qardaşlarım, ata analarım, İcazə verin kasıba, imkansıza, imkanı olmayana biz yardım edək. Mən orada elə insanlar gördüm ki, elə qadındı gəlibdir. Yəni, bizim kampaniyamıza aidiyyat yoxdur, amma mən efirdən demişdim, 7-nin yarısı orada olacam deyə hamı gəlib və mənə yalvarırlar. İmkanı var, abi. Məsələn, baxırsan adam işləyə bilir. Amma, yaxşı, indi bir az sonra görəcəyiniz o imkansız ailələri qoyub sizə necə yardım edək? Siz işləyə bilərsiniz. İmkanlı insanlar müraciət etməsinlər. Yalvarıram sizə, qoyun imkanı olmayanlara yardım edin. Bu bir aksiyadır, xeyrxahlıq aksiyasıdır. Heç kimsə gətirib pul vermir, kimsə nə üçünsə eləmir bunu. Mümkünsə. İzləyək bugün saat 7-nin yarısında start verdiyimiz aprel aksiyamız. Savaşçılar söz verdiyimiz kimi bugün aprel aksiyasına Cahid Doktor start verdi. Saat 7-nin yarısıdır, amma o iş başındadır. 5-ci gün Cahid Bəyin əməliyyat günlərindən biridir. Bu gərgin gündə verdiyi sözü tutdu. Bax, görürsünüz ki, nə qədər insanlar var. Kimlər ki, keçən həftə 5-ci gün qeydiyyata almışdıq. Kimləri ki, birbaşa studiyadan Cahid Bəy özü dəvət etmişdi bu aksiyaya. Onların hamısı bugün buradadır. Cahid Bəy də buradadır. Cahid Bəy hər zaman olduğu kimi iş başında. Söz verdiyimiz kimi öncəliyi tamamən kimsəsiz və çox təcili əməliyyat tələb edən insanlara verdi. Bu həftə içində aldığımız xəstələri seçdi, amma əməliyyatlarımız devam edir. Mayda da devam edəcək, bütün yay boyu da devam edəcək. 60-a yaxın insan əməliyyat olunacaqdır. Bunu necə çatdıracaqsınız, ay doktor? Böyləcə hissə isə gördünüz, bugün çox erkən başladıq. Sabah şənbə günüdür, mənim iş günüm deyil əslində, amma sabah yenə saat 7-də ilk əməliyyatımı başlayacağım. Bu şəkildə yetişdirəcək, bir hissəsində birinci gün, üç günə bölərək bütün əməliyyatları çatdıracaq. Xəstələrin tamamını birinci gün sizə təslim edəcəm. Təşəkkür edirəm və qeyd edeyim ki, Cahid Bəy, çox müraciətlər mənə gəlir. Rusiyadan çox müraciətlər gəlir. Avropadan da gələn bizim, deməli, mənə yazırlar. Bəzilərini sizə göndərirəm mən. Onların da bir sözü var, xahiş edir bəziləri bizə ki, biz Rusiyadan gələnlər üçün hansı ayı Cahid Bəy bizim üçün ayıra bilər. Bu xəstələrimizi nəzərə alaraq iyun, iyul, avqust ayları 3 ay boyunca bütün yay tətillərində bilirik ki, bizim xaricdən gələn xəstə sayımız artır və onlar üçün yer saxlamışız. İyun, iyul, avqust ayı. Yəni yenə də yazacaqsınız, soruşacaqsınız. Sizə uğurlar arzuram. Vaxtı çox almaq istəmirəm bu qədər insanlarla. Uğurlar sizə. Thank you.
Yəni 60-a yaxın insan aprel aksiyamızdan yararlandı. Bugün, sabah və birinci gün o insanların əməliyyatı olacaq və may ayı içində çox böyük bir kampaniya planlaşdırmışıq yenə də. Yəni təsəvvür edin də 60 nəfərin əməliyyatı pulsuz, təmənnasız, heç bir maraq güdmədən. Yəni o qədər növbəsi olan bir insanın onu vaxt tapıb bir araya yığması o insanların əməliyyatı, bu çox böyük bir işdir. Mən çox istəyərdim ki, hər kəs əlindən gələn köməyi etsin insanlara. Bəzən görürsünüz ki, mənə yazırlar, Xoşqədəm xanım, bunu eləmişdiniz, niyə deyirsiniz, niyə deməyək ki, niyə göstərməyək ki, nəyi pisdir ki, marifləndiririk də, deyirik ki, əgər imkanım varsa sən də et, yardım et, insanlara kömək et, paylaşmağı bacar. Bacar. Bugün ola bilər milyonları var, amma bir manatını xərcləməyən insanlar da var. Cahit bəy kimi həkimlərin sayı o qədər çoxdur ki, etsinlər. Onlar 60 nəfərə əməliyyat eləməsin bir dəfə. Yəni, mən ümumi sezonun sonunda bugünə qədər nə qədər əməliyyat eləmişik, onların hesabatını verəcəyim. Siz görəcəksiniz ki, nə qədər insan əməliyyat olunur. Belə təkcə Cahit Şahbazovda. Yəni, Cahit Şahbazov kimi həkimlər çoxdur. Siz 60-ın eləməyin, 5-in eləyin. 3-ün eləyin. Aya 3 əməliyyat eləyin. Siz göstərirsiniz. Bəlkə gənc həkimlər var, digər həkimlər var. Ağıllarına gəlmir, təbliğat eləyirsiniz, olanın da ağılına gəlmir. Bu nəyə pisdir ki? Çox gözəldir. Mən təşəkkür edirəm. Sənax Daramın fəxri üzvü. Bu 2 ildə mənim səsimə səs verən, mənimlə birlikdə bu yolu gedən, mənə ümid yeri kimi baxıb gəlib, bizə ümid yeri kimi bu Xəzər televiziyasının, ailənizin kanalına ümid yeri kimi baxıb gəlib, burada əyləşən insanlara dəstək verən Cahit Şahbazov başda olmaqla bütün həkimlərimizə təşəkkür edirəm. Xüsusi olaraq Cahit Şahbazova təşəkkür edirəm ki, bir an belə Sənax Daramı tək qoymadı. Bugün yüzlərlə deyəcəm, çünki artıq onlarlanı çoxdan keçib, yüzlərlə insanın gözünə nur verdi bu adam. Rəbbim səni qorusun, ailəni qorusun, gözəl Səriyə xanımı qorusun. Onu buradan bağrıma basıram, öpürəm. Nə yaxşı ki, belə bir oğul bəxş etmisən bu insanlara. Allahım səni qorusun, gözəl ana və İnşallah birinci gündə o əməliyyat edilən bütün şəxsləri studiyamızda gözləyirəm mən. Onlara uğurlar arzulayaq. Burada hal-hazırda əməliyyat gedəndə də mən bilirəm ki, orada bir deməli televizor var, hər kəs mənə baxır. Cahit bəyin bütün komandasını öpürəm, qucaqlayıram. Siz möhtəşəmsiniz, nömrə bir komandasınız, sən axtarıram kimi. Alqışlayaq onları. Anonsa keçək. Övladı uğurlanan Lubna Pakistandan sən axtarırama gəldi. Deyirlər ki, bu uşaq bizə verin, amma mən dedim, mən vermirəm. Ana ilə övladı illər sonra studiyada üz-üzə gələcəkli. Biz o məhkəməni udduq, əziz tamaşaçılar. Az sonra sən axtarıram da. Lubna, 2016-cı il idi, səhv eləmirəmsə, bizə müraciət gəldi və o... Arxivimizdə olan o qısa bir xatırlatma hazırlayıb əməkdaşlarımız izləyək, əziz tamaşaçılar. Müzəmməl Altaf studiyamızdadır, Pakistandan gəlib, əziz tamaşaçılar. Müzəmməl Altafın oğlu bir azərbaycanlı qadın tərəfindən Pakistandan qaçırılıb, əziz tamaşaçılar, 2014-cü ildə. Müzəmməlin qardaşı Müdəssər. 5-i 1-ci ay 2007-ci ildə Azərbaycan vətəndaşı Nəsirova Sevinç Fəxrəddin qızı ilə ailə qurur. Müdəssərlə Sevinç 2011-ci ildə Pakistanın Fəysalabad şəhərində yaşamağa gedirlər. Onlar Müzəmməlla eyni evdə yaşayırlar. İki qardaş eyni evdə yaşayır. Həmin vaxt Müzəmməlin 3 övladı varmış. 1 noyabr 2013-cü ildə Müzəmməlin Ayan adında oğul anadan olur. Sevinç uşağa çox bağlanır. Uşağın anasının etirazına baxmayaraq 2014-cü ildə Sevinç və əri Müdəssər uşağı başqa şəhərə gəzməyə aparmaq adı ilə evdən çıxarır. Daha sonra nə baş verir? Qardaşı ilə birlikdə uşağı aparır. Düzdür? İndi haradadır qardaş? Pakistanda. Niyə gəlmədi? Onun da dokumenti yox idi burada. Depor olunubdur. Deportasiya olunubdur, bəli. Uşağın bir adı dəyişdirilib, Müdəssər Temor Məhəmməd edilibdir.
Uşaq, əziz tamaşaçılar, sənədlər saxtalaşdırılaraq Azərbaycana gətirilir. 2005-də onlar burada ailə qurublar. Amma burada nə qədər xəstəxanada sənədlər onlarda var idi ki, qadın uşaq gətirə bilmir bu dünyada. Uşaq onunda nəsə problem. O qadında nəsə problem var idi. Aha. Ona görə Pakistana gedəndə bizlə xahiş eləyirlər, mən xahiş qəbul eləməmişəm. Ki, mən vermirəm uşağı. Ha, mən uşaq vermirəm. Deyirlər ki, bu uşaq bizə verin. Amma mən dedim, mən vermirəm. Yəni, ola bilərmi ki, övladlığa vermişsiniz, yəni hansısa bir sənədə qol çəkmişsiniz? İbcə, siz bir dəfə o xanıma çağırın, mənim qabağda, gözlə, mən otursun mənim yanında, uzbəl sohbət eləsin ki, mən ona uşaq vermişəm, ya necə gətirib? Sevinç dedi ki, mən efirə də qoşulmayacam, uşaq mənimdir, mən o ataya, tərcümə edin mənim söylədiklərimi, xahiş edirəm, mən o ataya uşaq verməyəcəm. Yəqin nəsə bir şey var ki, qaçırlarda. Əgər əlində evlatlığa götürmə haqqında sənət varsa, buyursun, gəlsin, təqdim eləsin ki, mən haqlıyam. Sənət saxtalaşdırılıb, uşağın doğum haqqındakı şəhadətnaməsi dəyişdirilib. Sizin əlinizdədir, Şəfiqə xanım. Bəli, bəli, bəli. Mən sizə bir sənət vermişdim, iddia ərzəsini verin mənə. İddia ərzəsi məndədir, verim sizə. Deməli, orada siz görürsünüz də Şəfiqə xanım nə yazılıbdır ki, uşağı mən dünyaya gətirmişəm. Necə ola bilir ki, sənin dünyaya gətirdiyin uşaq sonradan övladlığa götürülür? Bu necə ola bilər, hə? Necə ola bilər? Vəxt vəkil gəlmişdi burada mənlə danışanda. Mən onlarına soruşdum ki, siz bunu necə onu haqqım verdin ki, sizin bu uşaqdır, ki, bu dünyada bu gətirib. Onun nəsə sizdə subut var, belə bir şey var. Atası var, onun sənəd var. O, hər şey, yəni dokument, orijinal dokumentlə gəlmişdi bura, gəlin siz oturun burada, sohbət eləyin, biz hamısı sizə dokument göstərim. O deyir ki, biz orada nə deməliyik? İddia ərzəsində göstərilir ki, Sevinç uşağı, deməli, güya ki, uşaq onun özünündür. Sonradan Könül xanım vəkili dedi ki, bu texniki səhv olubdur. Bilmirəm, bu iddia ərzəsində necə texniki səhv olubdur. Amma hər halda söhbət gələn sənətlərdən də artıq o sənətlər hüquq mühafizə orqanlarına, Xarici İşlər Nazirliyinə, Pakistanın ölkəmizdəki səfirliyinə də verilibdir. Bütün, deməli, orijinal sənətlər, hansı ki uşağın müzəmmələ məxsus olduğu, uşağın atasının müzəmməl olduğu bütün hamısı verilibdir ora və sənətlər hal-hazırda burada da var. Bu orijinal sənətdir, əziz tamaşaçılar, yəqin ki diqqətlə baxırsınız, bu orijinaldır. Sevinç xanımın göndərdiyi sənədi də biz göstərdik. O sənətdə isə nə möhür var, heç nə yoxdur. Bir dənə bilinməyən bir imzadır. Pakistandan bizə çoxlu zənglər gəldi. Onlar da bildirdilər ki, həqiqətən də bu cür saxta sənətləri düzəltmək Pakistanda çox asandır. Dəhşətdir. Uşağın dünyaya gətirməsi ilə bağlı sənət təqdim eləyəsən məhkəməyə ki, uşağı sən gətirmişsən dünyaya. Sonra da bir başqa sənətdə də övladlığa götürmə ilə bağlı cəsarətə baxır. Sənət təqdim eləyir, övladlığa götürmə və uşağı bu dünyaya gətirməsin. Bu qədər bunun haqqında məlumat... Biz müraciət eləyək də, Respublika Prokurorluğuna müraciət eləyək. Məncə də Şəfiqə xanım, bu dəhşətdir. Əgər uşağı gətirib verməsə anasına könüllü surətdə, onsuz da orada cinayətin tərkibi var, şikayətçi olmazlar, uşağı gətirib versin. Ana, qeyd edeyim ki, bizim birinci vitse prezidentimiz, Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevaya da müraciət hazırlayıbdır. Yəni, həqiqətən dəhşətdir, yəni. Bir müraciət hazırlayıb ondan kömək istəyir. Çünki Sevinç uşağı vermək istəmir, əziz tamaşaçılar. Yəni, həqiqətən dəhşətdir. Siz baxın, ananın doğma, anaya, mənim uşağımı, mən artıq qorxu məni bürüyüb. Ki, mənim evimə kimsə girəcəkdir, uşağıma bağlanacaqdır, uşağımı qardaşımla və ya kimlənsə, qohumumla, əqrabamla əlaqəyə girib, uşağı gizlin qaçıracaq və sonra mən də gedib hansısa ölkədə oturub bir proqramda uşağımı istəyəcəm. Mənə aid olan şeyi. Kişini də alladı be, ərini. Uşağı uğrayıb gətirəndən sonra ərini verib məhkəmiyə, bu yandan da onu deportasiya elətdirib buradan. Məhkəmiyə də gəlməyib, məcbur olub gəlməyib, məhkəmiyə də deməyib, məhkəmi elə bilib gəlməyib, bu da belə boşanma olub çaydan sonra. Dəhşət! Aləmi qarışdırıb. Açıqcası, yəni bu prosesin içini bilmirəm, Şəfqə xanım daha yaxşı bilir. Mən açıqladım da, için gördüm. Yox, onları... Mən proses, məncə elə bilirəm, bunlar əvvəl bir yerdə olublar. Bunlar razılıqla uşaq gəlib, onların münasibəti pozulub və ad qoyublar uğurlar. Yox, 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 yox. Bu xanım, deməli, bu xanımın, Lubnanın, ərinin qardaşına ərə gedib.
Nikahı da var. Gediblər yaşamağa bir müddət burada yaşayıb. Lübnan onun paltarını yuyub, qarşısına yemək qoyub, o kasım evində sahib çıxıb. Pakistana gedib, Elnur Qulağaz, Pakistana gediblər yaşamağa. O arvad bağlanıb buna, Sevinç bağlanıb bu uşağa. Sonra bir gün deyib bunlara ki, biz başqa şəhərə gedirik. Pakistanın başqa şəhərində Azərbaycanlı var. Ora qonaq gedirik. Sən ərvə demə ha, biz gedirik, demə. Uşağı ver, biz aparaq ora. Bu yazıq da ərinə deməyib ki, bunlar o birisi şəhərə gedirlər. Əri işdən gəlib deyib ki, bəs uşaq hanı gəlməyiblər. O da deyib ki, bəs qardaşınla arvadı o birisi şəhərə apardı. Axşama kimi gözləyiblər, uşaq gəlməyib. Və sonra da bəlum olub ki, uşaq Azərbaycanda. Yəni, mən ona görə deyirəm də, bu oğurluqdır. İndi həmən qardaş yox olub, yoxdur. İti bizə çıxır qardaşın, çünki qardaşının balasını uğurlatdırıbdır. Anladınız mı? Sevinç xanım, Müzəmməlin qardaşınla iş birliyinə girib. Uşağı oğurlayıb gətirirlər Azərbaycana və sonra qardaşı depor elətdirir, özü isə boşanır, uşağa da sahib çıxır. İndi isə uşağı gizlədi. Reklamlarımız var. Kəminənin yoxa çıxmasında günahkar kimdir? Dedi, mən onların gözünə görünməyəcəm, mənə taxmayacaqlar. Zöhrə yoxsa falçı Elmira? Sən mənim balamı verin, nə olar, yalvarıram. Qız adım Teyrim, Allah çox sirrinsin. Falçı Elmira studiyaya gəlməkdən niyə imtina edir? Az sonra sən axtarıram da. Yəni, Şəfiqə xanım, mən indi Sevincə müraciət edirəm, bilirəm, bizə baxır, izləyir, uşağı gizlətməklə heç bir şey əldə etməyəcək. Artıq xanım Heydər Əliyev Fondunun prezidenti Mehriban xanıma bu məsələ ilə bağlı müraciət hazırlanıbdır. Və sağ olsun məhkəmələrimiz, məhkəmə də haqq ədalətli qanuna uyğun bir qərar çıxarıbdır. Əgər yayınarsa, cinayət... Əgər Sevinç xanım... Və mən bilirəm ki, Şəfiqə xanım hansı yerlərdən sizə təzyiq olunduğunu da bilirəm. Düzdür, mən icazə vermədim onu sizlər ictimailəşdirəsiniz. Amma Şəfiqə xanım bu işi aparmasın deyə bəzi yerlərdən Şəfiqə xanıma təzyiqlər gəldi ki, o qalsın uşaq Azərbaycanda. Ey, mənim dəyərli, dəyərli deyimmi? Bilmirəm, deyim ya deməyim. Atasansa, anasansa, valideynsənsə, sizə sual verirəm. Sizin uşağınızı bir Hindistan vətəndaşı oğurlayıb gətirsə, sizin necə qıyarsınız ki, başqa birisi sənin uşağına sahib çıxsın və sənin də haqqın tapdalansın? Lütfən Allahı baxın, görün Allahı. Sevinç xanım müraciət eləmək olar ki, gələrdi verilişə, o haqda münasibətini bildirsin, fikrini bildirsin. Sevinç xanım yanlış insanlarla, yanlış nümayəndələrlə, vəkillərlə yola çıxıbdı. Mən elə bilirəm, onu deməyə sözü çoxdur. Mən sizə açıq deyirəm, Elnur müəllim, bu hadisədən sonra mən çox qorxmuşam. Bir az görəndə ki, kimsə mənim uşağımı çox istəyir, mən artıq xəbərdarlıq edirəm ki, mənim uşağımı çox istəmir. Mən sizə açıq deyirəm. Çünki mən bir dəfə belə bir halla qarşılaşdım. Uşaqlar yeni doğulanda Türkiyədə bir dayə gəlmişdi. Dayə gedəndə, biz onu yola salanda baxdım ki, Ardanın bütün geyimləri hərəsindən bir dənə onun çantasındadır. Sual verdim ki, siz uşağın paltarlarını dedim, mən ona elə bağlanmışam ki, ardasız qala bilmərəm. Və başladı ağlamağa. Dedi ki, sizdə iki uşaqdır da, birin verin, aparın, mən saxlayın. Yəni, bu cür... Bəli, siz təsəvvür edirsiniz. Elə insanlar var ki, bağlanırlar və sonra ayrıla bilmirlər. Onlar hər cür cinayətə əl ata bilərlər. Valideynlər əlbəttə diqqətli olmalıdır. Uşağı qorumalı, ancaq bizim həssas mamalarımız da var. Siz bunu deyəndən sonra onlar ümumiyyətlə uşaqdan qorumayacaqlar. Əlbəttə ki, qorumalıdırlar da. Mən də deyirəm ki, qoruyun uşaqlarınızı. Uşaqlarınızı hər adama etibar etməyin. Yad insanlara çox bağlanmamalıdır. Yad insanları sevməlidir. Uşaq sevgi ilə böyüməlidir. Bunlar başqa şeydir. Amma uşaqları qoymaq lazım deyil ki, məsələ bağlansın. Amma mən İlahi xanıma da yenə təşəkkür eləyirəm. Çünki o qadın, necə deyim, cürbəcür variantlardan özünü elə aparırdı, ağlayırdı. Uşağın onunki olmasını, o özü dünyaya gətirməsini. Yaxşı ki, elə İlahi xanımda oldu, obyektiv araşdırma aparıldı və bugün nəticə sahibdir. İndi, deməli, bugün üçün nəsə demək istəyirmi Lübnan? Lübnan, buyur. Buyurun, danışsın. Mikrofonu verin.
Mikrofon sizdə qalsın, onsuz da tərcümə edirsiniz. Buyurub danışsın. Müraciəti var Sevincə. Mikrofon. Mənim 4 uşaq var. 3 dana ora atmışam, gəlmişəm bu uşaq darınca. Mən xahiş edirəm ki, məndə heç nə yoxdur, heç nə qalmadı məndə. Ev satmışam, uşaqlar da kirayədədir. Bu uşaq darınca gəlmişəm. Xahiş edirəm. Azərbaycan xalqından o. Azərbaycan xalq kömək eləsin, müraciət eləyir. Azərbaycan hökuməti, dövlət prezidenti. Xahiş edir, kümək. Azərbaycan kümək prezidentinə və Mehriban xanıma müraciət edir. Mehriban xanıma indi arzay yazıblar, orada göndərəcəklər. Rəsmi, yəni sizin düşünün. Bəli, bəli. Bu proqramını... Bir illik ayrılık. Nermin 8 aylık idi. Evden küsüz getirdi. Nermin üzünün görmediği atasına hansı sirri açmak için sen aktarırama geldi. Hiç kes öz talihini öz yazmır, öz valideynini özü seçmir. Az sonra sen aktarıram da. Valla ürəyim ağrıyır ya bu kadına. Aman Allah'ıma bizim uşağımızın hansı birini uğrayıp getirseler biz belə. O kadın... İnsafın olsun, başkasının evladını sonra deyəcəklər ki, xoş gedə məsəbləşdi efirdə. Belə şey olar mı? Hansı birimizin uşağını uğrayıb gətirsələr, sakit dayanarım. Əlləri ilə sənə yemək pişirib, qadın. Günlərlə sənə qulluq eləyib, qadın. Buyurdum o qadına etdiyin hörmət. Tərcüməçi olaraq gəlmiş. Mikrofon. Deyir ki, qonaq gəldi. Biz də çox sevinirlər ki, xarici ürkənə gəldi, arvat gəldi. Bəli, çox qonaqpərvərdirlər. 4 il mən onu yemək pişirmişəm, onu paltar yumuşam, onu qullıqçı kimi mən onu olmuşam. O da uşaq baraca idi. Onun uşaq yox idi, o da xanım idi, qadın idi. O da uşaqını saxlayırdı, öpürdü. Deyir, mən onu çox belə... Tərcümə edin. Deyir, mən çox vəfa eləmişəm. O mənə etibar etmədi. Deməli, inanmaq olmaz, Lübnan. Hər insana qəlbini açmaq olmaz deməli. Qəlbində yer vermək olmaz. Mənə etibar nə qədər, kisə də etibar nə qədər. Kisə də bir etibar nə qədər, kisə nə qədər, kisə cəqə nə qədər. Nəyə, mənə boz yada ki, əşkətə. Qana diyə, qəpdə dökə diyə. میرے تو آتا چاہنی کیا میرا گناہ کیا مجھے بتائے دیر میں چوکھے لیمشام انہا جی میں پشیر مشام انہوں پالتن یومشام انہوں گلکشی اولمشام میں انہوں نے گناہ وار او میں نے دین او میں نے اعتبار سے زلہ دی میں آتے اشاخن گیتر دی بیر دہا اشاخلارنی کمی سے اعتبار ایدار سن میں انہوں کسی انہوں بچہ اپنا حوالے کریں گے İndi uşaqlarını kimin yanında qoyub gəlmişsən? Bəcə qədər yalnız deyil. O, bəcə qədər qoş artıq yəni. Meryem. Öz ana yanında qoyub. Öz ananın yanında qoyub. Çoxdur, bətdiyə qədər sən. Dibaraca qizdi, yaş yarım qizdi. O da ora atmışam ki, oğlu darınca qədən götürəm onu. Ümid et. İnşallah Azərbaycan hüquq mühafizə orqanları... Artıq icraya verilib iş, Ədliyyə Nazirliyi. Mən ümid edirəm ki, hər zaman Azərbaycana dost olan, Pakistandan gələn, övladı oğurlanaraq Azərbaycana qaçırılan bu qadına dəstək verəcəkdir. Övladla ananın qovuşmasına 4 ildən sonra kömək edəcəklər.
Niye getirip cevap? Görünür o size təzik eləmək istəyənlərin vasitəsilə güvənir Şəfiqə xanım. Bilməlidir ki Sevinç mikrofonu ver mənə Arzu. Sevinç bilməlidir ki neçə illər sonra da olsa o uşaq çıxıb burdan ata-anasını axtaracaqdır. Sənin bugün oğurlayaraq saxladığın, gizlətdiyin o körpə illər sonra Rəşidə kimi çıxıb deyəcək ki, atamı istəyirəm. Anamı istəyirəm. Əziyyətin əlində qalacaqdır. Günah işləmə, gizlətmə uşağı. Zatən evinin yerini də öyrənmişik, hər şeyi bilirik. Və səninlə bağlı çox ciddi bir araşdırma apardım, dəhşətə gəldim. Təkcə bu işdimi sənin başından çıxan, altından çıxan. Rəşidə, 11 ildə ata görmürsən. Bəli. İstəyirsən ondan görüşmək. Bəli. Aha, danış. Amma o mənə axtarmasa da mən onu axtarım. İstəyirəm ki, hamının atası olduğu kimi mənim də atam olsun. Hamının atası olduğu kimi Rəşidənin də atası olsun. Rəşidə məktəbə gedir. Bəli. Orada görürsən hamının atası gəlir, hə? Xoşqədəm xalandan atanı istədin. Ayrı nə istəyirsən? Nə istəyirsən, de, kömək edim sənə. Kimin yanında qalırsınız? Dayım gəlib. Dayın gəlin yanında qalırsın. Necə baxırlar sənə? Evimiz ayrıdır. Necə? Evimiz ayrıdır. Anan işləyir. Sənə yaxşı baxırlar, yoxsa? Mamam baxır təkcə. Anam baxır təkcə. Rəşidə. Nə demək istəyirsən mənə? Amma gizlədirsən sən. Nə demək istəyirsən? Qorxma, yanındayam. Rəşidə, bilirsən telefon xəttində kim var? Kim var Şahin? İndi telefon xəttində bir nəfər olacaqdı. Nə demək data sənin üçün? Əlbəttə güvəndiyi, arxasında dayanacaq, əlindən tutacaq, sahib çıxacaq. Anan demədi ki, axtarma. Amma mənə deyirlər ki, sən məcbur eləmişsən onu ki, mən gedək axtaraq. Ana heç axtarmaq istəmirmiş. Dayı da istəmir, bibi də istəmir, xala da istəmir, heç kəs istəmir. Sən məcbur etmişsən. Bəli, o xəttə... Hər bir uşaq. Gəl bura. Gəl bura, Səni burada çox osudurmaq istəmirəm. Səninlə bağlı, uşaqlarla bağlı mənim qəlbimi tamaşaçılar bilir. Mənim ən yaralı, ən zəif yerim körpələrdir. Mənə təzik etmək istəyən körpələrlə, uşaqlarla təzik edə bilər. İstər o mənim uşağım olsun, istər başqasın. Ən zəif... Yox, budur da neyinim? Budur, neyinim Şəfqə xanım? Yalan deyə bilmərəm. Bilirsən, ona görə də mən Nərmindən fərqli olaraq, bir başqalarından fərqli olaraq sənə az sonra deyə bilmirəm. Xəttə sənin axtardığın, yanında olmaq istədiyin, reklam arasında mənə xoş qədəm xala, atamın yanına gedim dediyin atan Rəşiddir. Rəşid, xoş gördük. Dağıstandadır, Rəşid Dağıstandadır. Azərbaycanda olsa böyük məmuniyyətlə gələrdi yanına. İşdin atan səsidir. Bəli. Nəsə demək istəyirsən? Bir dəqiq deyən, Rəşid. Rəşid, bir dəqiq deyən. Şokdadır. Nəsə demək istəyirsən? Bir dəqiqə, Rəşid. Mən istəyirəm Rəşidə danışsın. Ada da bax, Rəşid, Rəşidə. Xahiş eləm, ayata. Gəl bu istəyirəm. Hamı görsün ki, mənim dadım var.
Rəşid. Bəli, bəli. Duydun mu nə dedi? Ata, gəl bu studiyaya çıx. Hər kəs bilsin ki, mənim sənin kimi bir atam var. Sən çox yaxşı insansan, Rəşid. Mən səninlə telefonda danışanda da gördüm. Sən çox... Yaxşı, xoş qadam xanım. Çox yaxşı bir oğlansan, çox yaxşı bir insansan. Mən özüm kəmək eləyəcəm, o gəlsin mənim yanıma. Mən özüm maşın göndərəcəm, öz adamlarımı, öz qohumlarımı göndərəcəm, onu gətirəcəklər mənim yanıma evə. Problem yoxdur. Mən də gəlim də, ay Rəşid, Dağıstanda məni çoxlu sevənlər var. Gözüm üstə yeriniz var. Gözüm üstə yerləşir. Dağıstanda işləyir Şəfiqə xanım. Nə olsun işləyəndə? Gəlsin uşağı ilə burada görürsün. Qəbul eləsin, alimentin versin. Rəşid, ay Rəşid. Rəşid, eşidirsən məni? Mən də Dağıstana gəlmək istəyirəm. Buyurun, buyurun, buyurun. Onu mən gətirimmi Dağıstana? Buyurun, qonağım ola bilərsiniz. Problem yox. Onda mən görüm bu həftə sonu bəlkə, amma yox həftə sonu Lənkərana gedirəm. Növbəti həftə gələcəm. İnşallah mən bu nömrədəyəm. Amma səndən xahiş edirəm Rəşid. Rəşidəni tək buraxma. Qızın ataya ehtiyacı var. Onu kimsəyə etibar etmə. Kimsəyə etibar etmə. Bu sənin qızındır, bu sənin canındır, bu sənin ürəyindir. Bax, sənin üçün necə göz yaşları tökür. Onun dediyi bir söz bəlkə də minlərlə tamaşaçının yaddaşından heç vaxt silinməyəcək. Ata, gəl bura, hər kəs görsün ki, mənim də atam var. Aldım, xoş qədəm xanım. Mən çalışacağım ki, çıxmayayım. Açıq deyəcəyəm sizə, bəlkə də doğru deyil bir aparıcının içindəki o nifrət hissini söyləməsi, amma mən övladlarını atan, nə atanı, nə də ananı qəbul etmirəm. O cür ata və anaları nə evimdə, nə dostluğumda, nə ətrafımda görmək belə istəmir. Bir aliment versin də, gedib oturub Dağıstanda, neynir o? Çünki araşdırdığım bəzi məqamlar var idi. Amma uşağının səsini eşidəndə elə bir qonşu zəng vurmuşdu. Bəli, çox etinasız. Apar məni uşağın yaxşı insan ola bilər. O istəyir sözü gəlsin. Ətrafı üçün yaxşı insan ola bilər, amma ətrafı üçün yox. Mən elə şeylər var ki, intiqam bilirsən də çox açmıram, açıqlamıram. Amma şəxsi məsələlər ola bilər, amma övladının səsini Xəzər xəbəri ayrılar. Eşidən atanın səsi deyildi o. Kəminənin yoxa çıxmasında günahkar kimdir? Dedi, mən onların gözünə görünməyəcəm, mənə taxmayacaqlar. Zöhrə yoxsa falçı Elmira? Sən mənim balama verin, nə olar, yalvarıram. Bu qız adam tərin, Allah çox sirrinsin. Falçı Elmira studiyaya gəlməkdən niyə imtina edir? Az sonra sən axtarıram da. Mən, belə deyək, Şəfiqə xanım anında, sonra həmkarım intiqam anında mənə dedi ki, niyə belə yumuşaq danışdın Rəşidlə? Çünki bəzi şeylər bilirəm, intiqam. Elə şeylər var ki, onu açmıram. Çünki mən o ananı düşünmürəm, uşağı düşünürəm. Mən kiminsə burada yalanını, kiminsə nəyini, xüsusilə də əgər söhbət uşaqdan gedirsə, yəni dedim axı, uşaqlar mənim üçün ən yaralı yerimdir, ən toxunulacaq yerimdir. Zəif yerimdir. Ona görə gəlin siz məndən soruşmayın, mən də sizə heç nəyə açmayım. Bir də xoşqadam xanım, bugünkü gündə indi açıq etiraf edək də, boşanmalar da olur, ailə daxili konflikt də olur. Boşanma olduğu belə təqdirdə
öz belə prinsiplərinə uşağa qurban verməsinlər. Bəzən biz görürük ki, adi münasibət pis olandan uşaq üzərindən bunu həyata keçirirlər. Tutaq ki, ata-ana arasında hansısa bir prinsip var, əziyyət çəkən uşaqdır. Uşağa görə bu prinsiplərdən uzaq durun. Bu uşaq, misal üçün Rəşidə, ata-ana uşağa görə bir yerə gələ bilər. Tamam, təzdən ailə qormayın, ancaq uşaq üçün uşaq görüşməlidir, ünsiyyətdə olmalıdır. Ən azından belə bir travma almayacaq. Biz ayrılanda düşmən kimi ayrılırıq, dost kimi yox. Çox təəssüf və bu da hər zamanda bizim şəxsi maraqlarımızın ortasında dayanır Rəşidə kimi, Nərmin kimi uşaqlar. Nərmin də 21 ildir, 22 il, 22 ildir atasının üzünə həsrətdir və bugün ata axtarır. İzləyək sürcətini, çünki ona da xəbər vermək istəyirəm. Mən Həbbov Nərmin Bünyat qızı axtarıram atam Həbbov Bünyat Yunis oğlunu. Mən nənəmlə böyümüşəm, amma hər zaman mənim həm sağ tərəfim, həm sol tərəfim boş olub. Mən Orucova Güllü Əsəd qızı, 4 uşağım var. Qaynım Moskvada yaşayırdı, evladı yox idi. Mən də evladımın birini qaynıma verdim. İnstitutu qurtarmışdı, gəzməyə gəlmişdi. Gəldi bura, buradan qayıdıb gedəndə bu oğlanla Həbbov Bünyat Yunis oğlu ilə tanış oldular. Getdilər Moskvaya, orada da toyları oldu. Elə bil ki, 2 il yarım orada qaldılar. Nərmin anasının boyunda 8 aylıq idi. Dedi, gedirəm Türkiyəyə çörək pulu qazanmağa. Qayıdıb gələcəm, uşaq olana yaxın gələcəm. Gəlmədi. Uşaq oldu, uşaqdan xəbəri olmadı. Sonra ana dedi ki, mən çıxım gedim daha. Orada ev mənimdir. Sıra rus verər başqasına. Mən qalaram evsiz, eşiksiz. Gedim evimə alım. O da çıxdı, getdi, o getməklə də bir, elə deyirəm ki, ondan da bura gəlmir. Nərimin körpəliyinlə mən saxlamışam. Mən hər zaman istəmişəm həm anam, həm də atam yanımda olsun. Bayramlarda, ad günümdə, şənlikdə. Yəni, o boşluğu dolduran birisini tapmamışam. Anam dediyinə görə, atamla çox dalaşırdılar. Atam anama xəyanət eləmişdi. Heç mənə önəmli də deyil, onlar niyə dalaşıblar. Çünki heç kəs öz taliyini özü yazmır, öz valideynini özü seçmir. Mən ondan kiçiyəm. Mən onu axtarmalıyam. Mən addım atmalıyam. Sadəcə olaraq onu görmək istəyirəm. O heç nəyin ehtiyacım yoxdur. Gəlsin, görüm, bilmək istəyirəm atam kimdir. Hələ mən bilmirəm, bəlkə o mənim həyatımı məhv eləyəcək, bəlkə mənə xoşbəxt eləyəcək. Amma görmək istəyirəm, hər halı ilə qəbul eləyərəm. İstər kasıb olsun, istər heç nəyə olmasın, Allah uzaq eləsin, xəstə olsun. Hər halı ilə qəbul eləyərəm. Mənə görə bir maraq axtarış var, görək bunun arxasında nə var deyə belə bir şey. Yəni, mən elə deməzdim. Maraq axtarışı. Niyə elə deməzsiniz, Tuşkədən xanım? O qadın onu saxlamıyor. Bəli. Qadın böyütmüyor. Bəli. Elə etinasız danışır ki, ola bil, elə bil o qadın heç kimdir. Qadın gözünün yaşını dökür, analığı o qadın eləyib də buna. Bir durardı o ağlayanda, bir qucaqlayardı. Anam məni atıb gedib, mənim anam budur. Ay Şəfiqə xanım, Nərmin elə qız deyil, onun duyğularını görmürsünüzmü? Siz atırsınız o xanımı.
Yox. Bəs kim saxlayıb onu? Bilirsiniz, mən başqa şey deyirəm. O kim saxlayıb onu? Yox, gəlin bu xanımın axtarmaq istəyində bir səmimiyyət yoxdur. O qadın dedi ki, mən onu saxlamışam. Niyə elə deyirsiniz? O qadının haqqı yoxdur mu? O qızın haqqı yoxdur mu? İcazə verin, qoyun danışsın. Danışdığını danışdım, bir qulaq as. Nərminin nəsə sözü vardı intiqam. Hayır, sizə elə gəlir, yəni mən Allaha şükür hər şeyim var. Evim var, eşim var. Onun arxasında nə durur, nə durmur, o mənim üçün önəmli deyil. Sadəcə olaraq hər qız istəyər ki, öz atasını tanısın. Mən də tanımaq istəyirəm, bilmək istəyirəm kimdir. Geri gəlsən, onu saxlamağa da mənim gücüm var. Çünki mənim arxamda anam dayanır. İlk öncə Allah, sonra anam dayanır. Mən ona görə istəyirəm onu axtarmaq. Biraz belə soyuqqanlı, o da illərin gələn soyuqqanlılığıdır. Üzünü görmədiyi yəni, insan axtarır. Görmüyük, onun emosiyaları soyuqdur. O demək deyil ki, o da bir 6 aydan sonra yəni infarkt o sizə elə gəlir. Necə? Yəni 6 ay əzada da o kişinin tapsaz əgər inşallah, o bir 6 ay əzada infarkt da gözləyir. Yəni belə çox dillisiz, belə davranmayın. Elə bilin ki, bir dəqiqə qulaq asın. Ay, mən göbələk deyiləm, yerdən çıxmamışam. Mən də haqqımdır. Abi bu qadın kimdir? Bax bu göstərilən qadın kimdir? O yerin elə bir kəramətindəndir ki, saxlamayır sizi. Nənəsi olsunlar. Sənə bu eləyib də analığı. O qız daha sənə biraz baxki qabağındakı böyük. Bir saniyə, xahiş edirəm, gəlin, bir dəqiqə. Bir saniyə, mən xahiş edirəm, axı bu çıxıb anasını axtarmağa icazə verin, danışsın da. İntiqam. Vallahi atasını axtarır. Yəni 2-6 ay hazır, tapılsa 6 ay hazır. Qınamalı olan atanı qoyub uşağın soyuqqanlığı. Daha səmimi gəldi uşağına qarşı. Mən səbəblərdən danışmadım. Deyilsə də axtarır, səmimicə də axtarır. Düzdürək fayət xanım. O ona sual verir aydınlaşdırmaq üçün. Bu elə cavab verir ki, elə bil ki, saat hücum eləyir. Bir saniyə, mən bir şey soruşam. Biz sizdən evinizi, eşiyinizi soruşduqmu? Yox, soruşduq mu? Bir dəqiqə, soruşulmayan şeylərə cavab versin. Var, dövlət yanır demək istəyək. Bir də görürsünüz, kimsə danışır, dünyanın yarısını gəzmişəm filan və bir misal çəkir. O misal ona görə çəkilir ki, yəni adam ispatlasın, dünyanın yarısını gəzim. Siz də o emosiyalarınız, siz niyə lazım idi? Yəni, nələrimiz var, ispat eləməyə çalışırsınız. Biz sizi nədəsə ittiham eləmirik. Deyirik ki, axtarışınız, o danışığınız nəsə mənə elə bir qonşunuzu axtarırsınız da, bax, belə bir təsirat yaradır. Neynəməliyəm, 22 ildir mən onu görməmişəm. Onda niyə axtarırsınız? Anamın bətində olmuşam. Belə axtarmaqdansa axtarmayın da. Neynəməliyəm? Belə axtarmaqdansa, bir dəqiqə. Mən 8 aylıq idim anamın bətində olanda o bizi axt edəndə. Belə axtarmaqdansa axtarmayın adamı. Niyə ki, niyə axtarmalı deyiləm? Mən bilməliyəm mən axtarım kimi. Belə danlamağa axtarırsınız adamı? Yox. Neyə gecəksiniz bəs? Hüquqlarımı tələb eləyəcəm. Vuruşacaq atasını. Ay, sağlama deyirsiniz, qəbuldur. Sonra deyirsiniz, hüquqlarımı. Hüquqlarımı tələb eləyəcəm, suallarımı verəcəm. Niyə atıb, niyə gəlir? Sana görə deyirəm də, kişinin altı ay həll olunacaq. Bundan təbii nə ola bilər ki, uşaq öz atasını axtarır? Nə məhəbbəti, nə duğusu olmalı idi onun? Biz demirik, niyə axtarır? Nəyə olmalı idi onun? Biz danışmırsınız. Tamam da, yəni biz kömək edə bilərik isə köməyini edək. Adam çıxıb ata axtarır. Orada bir söz deyir, o indi bir başqa söz. Orada deyir ki, hər halı ilə qəbulumdur. Bilim kimdir? Niyyətin nədir, o qaldı. Yox, niyyəti nədir, bunu buraxaq öz ötəsinə. Suallar vermək istəyirəm. İçimdə olan hirsimi, hiqqəmi. 22 ildə içimdə olanları açıb tökmək istəyirəm. Onu demək istəyirəm mən sizə. Belə danışıqdan sonra da o kişi çətin tapılar. Anam atmayıb məni. Siz nəyə olursunuz? Nənəm niyə baxır Moskvadadır? Nənəm niyə baxır bəs? Nənəm niyə baxır ki, anam baxır mənə? Və kimdə o qadın sənə baxır? Nənəmdir, nə olsun ki, mən öz evimdə. Nənəsi də. Olsun ki, sənin anan da var idi, anan da baxmalı idi. Anam baxır, bəs mənə kim baxır? Şəfiqə xanım, anam baxır mənə. Anam baxır, anam baxır. Nərmin, o kimdir? Nərmin, o kimdir? O qadın kimdir? O yerdə nəsə? O, anamın xalası. Danışmaq istəyirsiniz? Əvvəla, hər vaxtınız xeyr olsun. Xoş gördük sizləri, xoş qədəm xanım. Həqiqətən də sizin verilişiniz çox gözəl verilir. Amma indi burada bir haqsızlıq danışılır ki, ana oturub Moskvada elə bir zülümlərlə o uşağı saxlayıb ki, o pul göndərib nənə saxlayıb. Çünki ananın imkanı yox idi ki, onu aparıb yanında saxlamağa. Saxlaya bilməzdi. Saxlaya bilmirdi. Bu boyda cəmaat burada oturub. Bu boyda cəmaat deyəndə hər hansı bir sənəti var, o sənətlə də saxlayır da. Niyə elə deyirsiniz ki? Bakıda nənəsi yanda. Niyə ana gəlir, yoxlayır da, eləyir də. O ana görüb ki, bir dəqiqə dayanın, gəlin bircə dəqiqə. Gözəl baxır da. Yox, xanım, bircə dəqiqə mən burada bir şey deyim.
O ana ata kimi atmayıb ki Şəfiqə xanım. Harda olursa olsun qızına baxıbdı mı? O ana ana zülmlərə döz. Ana lazımdır. Ay Şəfiqə xanım. Bir dəqiqə xahiş edirəm. Ana Moskvada yaşamaq lazımdır. Bir dəqiqə də yanında bir dəqiqə. Uşağa ana yanında lazımdır. Çox xahiş edirəm. Analıq qayğısı lazımdır. Analıq qayğısı düzdür. Ana bəs dolandırmalıdır onu yox. Dolandırsın da. Onda aparsın. Ona evə şey eləməlidir ya yox. Ana bir dəqiqə. Şəfqət xanım xahiş edirəm bir dəqiqə. Bir dəqiqə bir qulaq asın ondan sonra. Uşağı başından ananın əlində bu boyda diplom olurla. Ana gedib alver eləyir Moskvada. Başa düşürsən? Alver eləyir uşağını da aparsın yanına saxlasın yanına. Gəlin bilir. Gəlin bilir. Hər nə olursa olsun o qız bura gəlib öz atasını axtarmağa və biz də onu axtaracağıq. Doğru edib gəlmişsən. Əzizlərim, gəlin. Mən orada diyanmışam, uşağım burada diyanım. Bir dəqiqə. Gəlin belə danışaqdır. Gəlin mübahisə xətirindən mübahisə eləməyək. Burada məsələ ana gedib uşağını saxlayıb, ana gedib qazanıb, göndərib uşağa nənəsi baxıb. Burada, yenə də deyirəm, mübahisə xətirindən mübahisə olmasın. Ana gedib baxıb, bu uşaq da atasını baxmalıdır. Əgər bunu dünyaya gətirirsən isə... Şəfiqə xanım, bugün mən öz uşağıma baxa bilmirəm. İkisi də baxmalıdır. Yox, mən baxa bilmirəm öz uşağıma. Niyə baxa bilmirəm? Baxa bilmirəm, bütün gün işləyəm, evdə mənim bacım, anam sahib çıxır. Mən gedib 2-ci saat uşağıma vaxt ayırıram. 2 saat baxırsınız, bunun anası baxır. Həftə sonu mən Lənkərana getməliyim, göz yaşı tökürəm ki, mən uşağımdan həftə sonunda... O televiziyada işləmir ki, onun anası. Söz deyəcəm Şəfqət xanım. Bir də. Mənim uşağı doğub mənim bacım atacaqsa nənənin oğlu. Qulaq asırsınız. Bir dəqiqə durun. Hamısı qışqırır. Hə. Ata kömək edir, ana da ona dəstək edir. Bəli. Əgər ata qazanır, kiçik gedir. Yox, ata gedir, ana da ata qazanır, ana da baxmaya ehtiyac olmalıdır. Danışsa ana çöllərə qəbul edirəm, qəbul edirəm. Mənim bacım ömrü boyu Almaniyada, Rusiyada yaşayıb. 7-ci sinifdə tətilə gələndə dedi ki, mən orada qız uşağım böyüdə bilmirəm. Onlar sənin yanında qalsın. 7-ci sinifdə mənim o bacım qız, Aksana, mənim evimdə qalıb, mənim uşaqlarımla böyüyüb. Çox çətindir Rusiyada qız uşağıma. Onda deməli Rusiyaya aparmayıb yanına ki, orada bu saxlayabilməz. Baxın, nə olursa olsun, Nərmin, sən çox doğru edib gəlmirsən, axtarmalısan, 22 il keçmişə dönməlisən, dostlar. Bu qız burada pis bir şey eləmir. Bu gəlir öz atasını axtarmağa. Sağ olsun ki, onu atan atanı axtarır. O ana da sağ olsun ki, gedib başqa ölkələrdə balası üçün, baxmaq üçün gecə-gündüz çalışıbdır. O ananı alqışlayaq. O qədər. O qədər. Kəminənin yoxa çıxmasında günahkar kimdir? Dedi, mən onların gözünə görünməyəcəm, mənə taxmayacaqlar. Zöhrə yoxsa falçı Elmira? Sən mənim balama verin, nə olar, yalvarıram. Biz adım bitirəm, Allah çox sirrinsin. Falçı Elmira studiyaya gəlməkdən niyə imtina edir? Az sonra sən axtarıram da. Sən dediyim kimi düz eləyib atanı axtarırsan. Anana da təşəkkür elədim, kifayət xanım gözəl bir söz dedi. Uşağını atan ataları qınayın, anaları yox. Əlbəttə, ataları da, anaları da, amma bu məsələdə, Nərmin məsələsində, mən o atanı qınayıram. Qoy məndən küsün onun qohum, əqrabası, kim baxırsa. Bilmirik ki, hansı səbəbdən gedib, bilmirik. Hə. Bilmirik. Bəlkə kişi qaçır. Bilmədən nətər qınaya bilər. Atasını af. Adınızı atarsınız. Deyirəm, biz kişinin getdiyini, boşandığını... Boşanıb yaxşı eləyib. Hansı səbəbə görə evladınızı atarsınız? Boşanmadan gedir söhbət. Bu adamlar boşanıblar. Boşansın da, qızından da boşanır. Və xanım deyir ki, bizim hər şeyimiz var. Onda o xanım Moskvadan qayıtsın da. Evladı boşayırlar. İntiqam məlim, belə götürək də, burada bunları qoyaq ikinci plandadır. Əsas bizim üçün Nərminin gəlib atasının axtarmağı məsələsidir. O haqlıdır, düz edir, yaxşı edir. Biz bunu müzakirə edək. Ata niyə getdi? Amma atanı niyə getdi? Ata anaya deyir ki, gedirəm Türkiyəyə işləməyə. Yaxşı işləməyə getmişdi, niyə qayıtmadı? Amma mən intiqamın bir sözü ilə razıyam. Ona görə ki, xanım dedi ki, atasını axtaran xanım. Dedi, bizim burada hər şeyimiz var. Evimiz, eşiyimiz, pulumuz, varımız, dövlətimiz. Ananı Moskvada saxlayan nədir? Qaysın gəlsin də qızın. Yox, indi qız atasız böyüyüb. İndi lab belə götürür. Uzun qalcı idi Rusiyada yaşayır. Oranın vətəndaşıdır, Azərbaycan vətəndaşı deyil mənim anam.
əmisi saxlayıb anamı. Körpəlikdən nənəm onun himayəsinə verib, onu o saxlayır. Deyir, deməli, əmini o saxlayıb, o orada qalmalıdır. Nənəni də bu saxlayıb, nənə mən də bunu anamın saxlayıb, yanına bu da burada yayda, qalmalıdır. Hər yayda, hər yayda, may ayında, iyun ayında anamın yanına gedirəm. Şəxsən mən özüm öz anama demişəm ki, gəlmə işdə, biraz problemlərimiz var idi. Ona görə anam işləməlidi ki, biz problemlərimizi həll edək. Bir də ki, mən bura öz anamı müzakirə eləməyə gəlməmişəm. Mən ataq darmağa gəlmişəm. İstəmirəm ki, mamam müzakirə olsun. Xahiş edirəm, mən də kişiyə səslənirəm ki, işinə ehtiyat tutut. İmkan varsa özə çıxma. Yo, bu olmaz. Valla, bizlə belə danışıq. Yo, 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 xahiş edirəm. Mən nə olar, sizdən xahiş edirəm. Xüsusilə də, sosial problemləri ilə bağlı demirəm. Axtarışla bura çıxan insanların heç birinə bir söz deməyin. Demən, onu da nəyə görə oturacaq ki, burada? Yox, Şəfiqə xan, deyin, amma qınamayın ki, niyə axtarırsın? Bu bir kəlmədən qaynaqlandı. Mən bir kəlmə dedim ki, bu xanımın axtarışı mənə səmimi gəlmədi. Xanım az qala durub bizi dövür deyə burada. Biz nə dedik ona? Bilirsən niyə? Bir dəqiqə, üzr istəyirəm. Vaxtımız çox azdır, xəbər verməliyəm. Xanım emosionaldır, 22 il atasız böyüyüb. Dostlar, canlarım, sizi sevirəm mən. 22 il atasız böyüyübdür. Rusiyada anası, burada nənənin, xalanın yanında. O qız üzündən də elə görünür ki, yəni bu qız... Həm ərköy, həm də ki, siz baxın necə qürurludur, necə diyanıbdır o. Gəlir hamısı, o qədər atasız böyüyənlər var, elə hamımız atasız böyüyümüzdür. Gəlir qışqırır burada. İndi biraz özünü itirir. Biz necə xoşbəxt olub, boynu büküb görəndə, yerə baxan görəndə, əzik görəndə, bu qız dik durubsa, atasını axtarmasın. Elə şey olar. Atasına deyir, gəlməyəm yanıma, sən axtar. Anasının yerini bilir, atası gəlsin. Onu aldadıb bir qadını bətnində körpə uşaqla qoyan, bətnində uşaqla qoyub aldadıb Türkiyəyə gedirəm, qayıdıb gələcək deyən atanı axtarır o qız. Ananı yox. Neysə, gəlin sponsorlarla bağlı məlumatları verim, xəbərim var Nərminə. Medeira Hospitalı sponsorumuz 12-13-14 aprel tarixlərində İrandan dəvət olunan məşhur allergolog, asma üzrə mütəxəssis Dr. Məhəmməd Nəcəfzadə olacaqdır. Medeira Hospitalında uşaqlarda, böyüklərdə səbəbi bilinməyən allergiyalar, asma, bronxit, xroniki davam edən öskürək. Bax, bu kimi problemləriniz varsa Medeira Hospitalına müraciət edin. O cümlədən bariatrik cərrahiyyə şöbəsi fəaliyyət göstərir Medeira Hospitalında. Elə artıq çəkiyə sahib olan insanlar var ki, onlar heç bir dietoloqun köməyi ilə arıqlamır, elə deyilmi? Yəni, bir çox adamlar olur ki, 150-180 kilo, onlar artıq əməliyyatsız mümkün deyil. Biz o əməliyyatdan sonra biz köməklik edirik. Yenidən o çəkiyə qayıtmasın. Amma 150-180 artıq çox çətindir dietoloqla. O mütləq əməliyyatı lazımdır. Mütləq əməliyyat lazımdır, mütləq bariatrik cərrahiyyə şöbəsinə getməlisiniz və Fransada ixtisaslaşmış bu sahə üzrə Azərbaycanda 3000-dən çox insanı mədə kiçirtmə əməliyyatını həyata keçirən ölkənin bir nömrəli bariatrik cərrahı Dr. Anar Namazova müraciət edəcəksiniz. Medeira Hospitalındadır. O cümlədən 28-29-30 aprel tarixlərində Moskvadan dəvət olmuş pediatr, nevropatolog, pediatriya institutunun psixonevroloji şöbəni müdürü, nevropatolog Profesor Ayaz Məmmədyarov Medeira Hospitalında olacaq. Dietoloqumuz haqqında danışmağa ehtiyac yoxdur. Ölkənin bir nömrəli dietoloqudur. Yüzlərlə insanı artıq çəkidən azad edib və 051-819-99-99 nömrəsinə zəng edin, Şəfa xanımın qəbuluna gedin. Digər bir mənim xilaskarım sponsorumuz Dulce Gold-dur. Tam sarı kök bir möcüzəsidir. Tam təbii tərkibi. Tərkibində 750 mg 100% təbii sarı kök ekstraktı. Dulce Gold qanda xolesterin aşağı salır, ürək damar xəstəliklərinin qarşısını alır, oynaqlardakı artriti aradan qaldırır, qanın şəkər balansını normaya salır, immuniteti gücləndirir. Bütün xəstəliklərin dərmanıdır. Xüsusilə də xərçəngə yox demək istəyirsinizsə, daim Dulce Gold içməlisiniz. Sağlam insanlarda, xəstəlik olanlarda sifariş üçün 012-929 nömrəsinə zəng edin. Digər bir xüsusi sponsor Sponsorumuz Verazoldur. Əgər uşaqlarda, böyüklərdə qurt xəstəliyi varsa, tam təbii tərkibli Verazolu həkimlər məsləhət görür. Tam təbii tərkiblidir. Tableti böyüklər üçün, sirop uşaqlar üçündür. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidir. Ölkənin bir nömrəli akademiya kimi psixoloji mərkəzində nitqdə problem, yaddaşda problem, kəkələmə, bir çox testlər var ki, uşaqlarınız keçməlidir. Autizmi, hiperaktivlik testi, yalnız Narın Uşaq Psixologiya Mərkəzidir.
mərkəzində. Bunun üçün hara gedəcəksiniz? Nömrə 1. 110-larla psixoloji mərkəzlərə akademiya kimi mütəxəssislər yetişdirib verən Narın Uşaq Psixologiya Mərkəzinə gedəcəksiniz. 9-cu mikrorayonda Xalqlar Dostluğunda, Gənclikdə və Gəncədə şöbələri var. Digər bir sponsorumuz Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Yüzlərlə qadına ana olmaq sevincini yaşatdı. Ölkənin bir nömrəli mama ginekoloqudur. Təkcə sonsuzluqdan əziyyət çəkənləri yox. Eyni zamanda ginekoloji problemi olanlar da Aytən xanımın yanına gedə bilərlər. 050-455-8282 nömrəsidir. Digər bir sponsorumuz Darinkadır. Dadlı, ləzzətli Azərbaycan öz məhsulu, plitka şokoladlar, vaflilər, konfetlər. Bütün marketlərdə var. Darinka'ya müraciət edib alıb gedirsiniz. Merinos Mebel'de 1+1 kampaniyası gedir digər sponsorumuz Merinos'da. Bir yataq dəsti alana bir qonaq dəsti hədiyə edilir. Babək Prospekti 64-də ünvanı, amma yeni ünvanları da var. Başqa bir şöbələri də var. Xırdalan şəhərində Riyad Ticarət Mərkəzi. Digər bir sponsorumuz Butan çaylarıdır. Dadlı, ləzzətli, keyfiyyətli Azərbaycanın öz məhsulu və fitness çayları da var. Arıqlamaq istəyənlər də istifadə edə bilərlər. Digər bir sponsorumuz Bəxtiyar Hüseynovun rəhbərliyi etdiyi deməli androloji mərkəzdir. 70% sonsuzluğun səbəbkarı kişilərdir. Ona görə təkcə qadınlarınızı aparmayın ki, mənim uşağım olmursa günah qadındadır. Kişilər də birinci növbədə yoxlanmalıdır. Hara gedəcəksiniz? Bir nömrəli androloq Bəxtiyar Hüseynovun yanına gedəcəksiniz. Xüsusilə də uşaqları indidən androloji problemlərini müəyyən etməlisiniz ki, gələcəkdə sonsuzluq kimi daha ciddi problemlərlə övladlarınız üz-üzə qalmasın. Həm uroloji, həm androloji problemlərinizlə bağlı Türkiyədə təhsil alan çalışan ölkənin bir nömrəli uroloq, androloqu Bəxtiyar Hüseynovun yanına gedə bilərsiniz. 055-694-4050 əlaqə nömrəsidir. Digər bir partnyorumuz bizim Ulduz 3333 de gəlsin. Hər xidmətə görə fərqli nömrələr lazım deyil. De gəlsin də bütün xidmətlər var. Taksi, yük daşıcı, ayıq sürücü, kuryer və sizə taksi lazımdır. Rahat, komfortlu, qiyməti ucuz. O zaman Ulduz 3333-ə zəng eləyəcəksiniz. Və başqa sponsorumuz qalmadı ki, Şahin inşallah. Geyimimə görə də mən Londondan bu geyimi mənim üçün xüsusi göndərən canım, gözüm Mətanət xanımı öpürəm, qucaqlayıram. Çox təşəkkür edirəm və Riva Otelə təşəkkür edəcəm. Nərmin, gəl bura. Nərmin, gəl bura. Ay, Nərmin, bugün belə dəhşət oldu. İstəyirsən ondan üz-üzə gələsən. İstəyirəm. Düzün denən. Həqiqətən ürəyin istəyir onu axtarmaq, amma nəsə demək istəyirsən. Mən də nələrisə belə hiss eləyirəm, amma... Xoş gedəm xanım, 22 ildir uca, yəni mən həmişə mamamdan soruşuram onu, niyə ayrılmışsınız, nə üçün, mamam deməyib. Ki, yəni, olub gedib istəmirəm onun haqqında bilmək, heç mamam razı da deyil onu axtarmağıma. Prosto mən bilmək istəyirəm atam kimi. İstəyirsən üz-üzə gələsin. İstəyirəm onu, bilmək istəyirəm. Mənə elə gəlir ki, sən ona nəsə içindəki o bütün kini, nifrəti, hər şeyi demək üçün buradasan. Səhvmi? Bəlkə səhv. Gəlmirsən, axtarsan, düz eləyirsən. Suallarını da verəcəksən, düz eləyirsən. Mən səni alqışlayıram. Amma mənim üçün bilmək lazımdır ki, yəni bu... İndi mən istəyirəm öz sözlərimi onun çöldə söhbət edeyim də, yəni ən azından haqqım var onun, yox, haqqım var onun soruşmağa, niyə atıb deyirəm. Çox təəssüf edirəm ki, Nərmin, mən sənə bugün o sözlərini demək üçün atanla üz-üzə gətirə bilməyəcəm. Gətirə bilməyəcəm. Çünki atan illər öncə dünyasını dəyişir. Anadan olan ili atan dünyasını dəyişibdir.
1997-ci ildə sən dünyaya gələn ili atan dünyasını dəyişib. Nərmin, bax mənə Nərmin, əmin buradadır, bibim buradadır, gəl. Əyləşin siz, Tənzilə xanım. Necə? Deyib ölübdü uşaq. Ana deyib ölübdü. Nərminin anası. Nərminin anası deyib ölübdü. Doğum vaxtı gəlibdi uşaq, mənim qardaşım rəhmətli gedib bunlara. Anası deyibdi ki, nənəsi deyib. Nənəsi. Yəni, qadının anası deyibdi ki, ölübdü uşaq. Uşaq ölüb. Oğlan olub, özdə qız yox. Oğlan uşaq olub, ölübdü. Və sizə biz bildirəndə ki, sizin qardaşınızın uşağı şok oldular. Bibi göz yaşları töktü, əmi göz yaşları töktü. Biz buna görə biz bilirdik. Şəkilləri də var, zaqışları da var. Boş yerə tanımır. Rəsmi nikahları var. Yəni, bu qeyri-qanuni bir uşaq deyil. Rəsmi. Onun bizdən xoşu gəlmir Nərminin. Elə biri biz elə belə deyirik. Biz hiss edirik dedik. Mən anam haqqında heç kim heç nə deyə bilmirəm. Anam deyirmi? Nənəm deyib, anam deyib, mən atamı görmək istəyirdim. Xoş gələm xanım. Anan gizlədib də sənlə. Niyə gizlədirdi anası? Nərmin, mənə bir etiraf elə bir dəqiqə. Atanla nə üçün üz-üzə gəlmək istəyirdiniz? Görmək istəyirdim. Əmim var, əmrəlim var, bir var. Səni gördüyüm, səni gördüyüm, səni gördüyüm, səni gördüyüm, səni gördüyüm, səni gördüyüm. Mənim zaten Ay, bibi, ölən qardaşının həyat yoldaşısan, eləmi? Hanı bibilər bə? Bibilər xəstədir, Türkiyədədir. Görəm, mən elə bilirdim, bibi. Yox, mənim yolda... Halal olsun sizə. Halal olsun. Əmsinin balaları evdə bunu gözləyirlə səbirsiz. Bax, Nərmin, sənin üçün şok olacaq başqa bir xəbəri ver. Davam edəcəkdir. İntiqam, bu iş davam edəcək. Bilirsən niyə? Nərminin başqa bir bacısı da var. İlk dəfə o xəbəri burada alır. Ah, yazıq Nərmin. Anı bəl. Nərminin bacısı da var.
başka bir bacısı ilk defa o sirri burada alır. Seni aktarırım da. O da Türkiye'de değerli tamaşaçılar. Gelen hafta. Hefte...